buradan başlayıp yerine gelip ne yapalım. Yani ben duran açınca bütün bürümüştüm. Goranboyda güclü yanğın 230 başqırda buynuzlu heyvanın tələf olmasına səbəb olub. Dəhşətli hadisə rayonun Nadirkən ərazisində Mahir Məmmədova məxsus tövlədə qeydə alınıb. Gecə saatlarında alovlanan tövlədə olan 230 baş qoyun quzu yanaraq tələf olub. Təsərrüfat sahibi heyvanlardan heç birini xilas etmək mümkün olmadığını deyir. Kənd sakini ona 60 min manatdan artıq ziyan dəydiyini bildirib. Hadisə gecə saat 2-yə işləmiş, 2-nin yarısı 2-yə işləmiş belə bir yanğın olub. Yəni burada tok olmuyor. Qaz olmuyor, heç bir şey olmuyor da. Toyla yanıb, aralıdaydım da, aralıda yatıram. Ona göre gec idi, biz bilən de gec idi. Daha liftini bir şey eləmək için heyvan hamısı yandı içində. Gəldik, gördük, hamısı məhv olub. Goranboyda baş verən yanğın hadisəsi ilə bağlı Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb bildirib ki, ümumi sahəsi 108 kvadrat metr olan tövlənin yanan konstruksiyaları yanaraq külə dönüb, bitişik tikili yanğından mühafizə olunub, baş verən hadisə ilə bağlı araşdırmalar davam etdirilir.